Salam, icazəli etiraz aksiyalarında həbslərə səbəb nədir? Müxalifətçilər bunu hökumətin, ictimaiyyətin gözünü qorxutmaq cəhdi sayır. Polis isə onları asayişi pozduqlarına görə həbs etdiyini bildirir. Azadlıq İlayeva baxırsınız, bizimlə qalın. Milli Şuranın mitingindən sonra həbs olunan gənclərə 8 sutka cəza verildi. Ermənistanın İskəndər raketi aldığı deyilir. Bildirilir ki, bu silahla o, Azərbaycanın istənilən nöqtəsini vura bilər. Və universitet oxuyub çobanlıq edənlər. Milli Şuranın həftə sonu keçirdiyi mitingdə iştirak edən 12 gəncə 8 sutqalıq həbs cəzası verilib. Bir nəfər 200 manat cərmələnib. Gənclərin məhkəməsi sentyabrın 19-u Yasamal rayon məhkəməsində keçirilib. Onlar polisə müqavimət göstərməkdə təqsirli bilinir. Milli Şuranın sentyabrın 17-sində keçirilən referendum əleyhinə aksiyasında 14 gənc saxlanıb. Bir nəfər, Emin Maniyev, sentyabrın 19-unda Yasamal rayon 29-u sayılı polis bölməsindən sərbəst buraxılıb. Şahidlərin sözlərinə görə, mitingdən sonra polis aksiyacılara hücum edib, onları əvvəlcədən gətirdikləri avtobuslara doldurub. 40-dan artıq aksiyacının çoxu elə həmin gün sərbəst buraxılıb. Polis müdaxiləsindən öncə metronun inşaatçılar stansiyasına doğru gedən gənclər arasında şuarlar səsləndirənlər də olub. Bakı Şəhər Baş Polis İdarəsinin yaydığı məlumatda deyilir ki, bəzi aksiya iştirakçıları ictimai asayişi pozublar. Mesaj aydındır. Mitingə qatılmayın. Human Rights Watch İnsan Haqları Təşkilatının Avropa və Orta Asiya bölümünün direktor müavini Rachel Denver müxalifətin son etiraz aksiyaları ilə bağlı həbslərini belə dəyərləndirir. O, təşkilatın saytındakı məqaləsində qeyd edir ki, müxalifətin 17 və 18 sentyabr mitinglərinə qədər 9 şəhərdə 38 siyasi fəal saxlanıb. Rachel Denver'in fikrincə, referenduma təklif olunan dəyişikliklər Azərbaycanın siyasi sistemində demokratik idarəçiliyə əngəl ola bilər. Ona görə də düzəlişlərin geniş müzakirəsinə ehtiyac var. Dövlət xalqı narahat etməməlidir, xalqın öz sözünü demək imkanının qarşısını almamalıdır. Referendum əleyhinə Milli Şura və Müsavat Partiyası etiraz aksiyaları keçiriblər. Sentyabrın 19-unda Yasamal rayon məhkəməsi həmin aksiyalarda saxlanan gənclərdən 12-si barəsində inzibati həbs qərarı çıxarıb. Məhkəmə gəncləri polisə müqavimət göstərməkdə təqsirli bilib, 8 sutqa həbs cəzası verib. Şahidlər isə deyir ki, Milli Şuranın mitingindən sonra polis özü aksiyacılara hücum edib. Həmin gün 40-dan çox aksiyacının saxlandığı deyilirdi. Onlar arasında jurnalistlər də olub. Saxlananlardan çoxu sonradan sərbəst buraxılıb. Milli Şuranın 17 sentyabr aksiyasından sonra saxlanıb elə həmin gün də sərbəst buraxılan gənclərdən biri də jurnalist Şəmistan Həziyev olub. O saxlanmasını belə təsvir edir. Zor gücü ilə apardılar, məni postpatrol maşınına mindirdilər. Postpatrol maşınına mindirəndə də hətta təpik atdılar, sinəmə dəydi. Mənim yanımdakı uşaqlara vırırdılar. Məsəl üçün dubinkanın arxası ilə böyrəklərimizə vırırdılar ki, istər-istəməz önə keçək, minək postpatrol xidmətinin maşınına, xidməti maşına. Sonra gətirdilər bizi birinci Yasamal rayon 28-ci polis idarəsi, polis bölməsinə. Bakı Şəhər Baş Polis İdarəsi bəzi aksiya iştirakçılarının ictimai asayişi pozduqlarını deyir. Milli Şurada təmsil olunan Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli sual edir ki, aksiya iştirakçıları ictimai asayişi necə pozub ki, hələ aksiyaya 1-2 gün qalmış saxlananlar olub? Məhz mitinglərin təşkillə məşğul olan 86 nəfər üzvünü mitinglərə 1-2 gün qalmış həbs elədilər. Birinci burada çalışdılar Xalq Cəbhəsinin Milli Şuranın mitinginə mani olmağa. Amma yenə də yağışlı haviyə baxmayaraq, yolların bağlanmasına, həbslərə baxmayaraq, kifayət qədər çox minlik bir miting keçirildi və hökumət bundan pərt oldu. Ona görə də xüsusi hazırlıqla mitingin sonunda miting iştirakçılarına zor tətbiq edildi. Siyasi şərhçi Zərdüşt Əlizadə düşünür ki, həbslərdə məqsəd cəmiyyəti xoflandırmaqdır. Bugün bütün əhali Milli Şuranın biabırçı mitingini şahid oldu. Orada jurnalistlər və polisləri çıxdıqda 600-700 adam vardı ki, bunların da bəzilərinin qohum-əqrəbaları dini ekstremist hərəkətlərlə bağlı həbs edilib. Digərləri isə miting təşkilatçılarının qohum-əqrəbalarıdır. Yerdə qalan insanlar mitingə pulla gəlmişdi. Özləri də bunu etiraf edirlər.
Bu fikirlərsə hakim Yeni Azərbaycan Partiyasının icra katibinin muavini milletvekili Siyavuş Novruzova aiddir. O, mediaya müsahibəsində bu fikirləri demişdi. Sentyabrın 17-sində Milli Şura, ertəsi gün isə Müsavat Partiyası etiraz aksiyası keçirib. Referendum əleyhinə keçirilən aksiyada iştirakçılar həmçə ölkədəki ictimai siyasi duruma etiraz ediblər. Ölkədə yaranan iqtisadi böhranın səbəbkarı kimi iqtidarı suçlayıb aksiya keçirənlər. Bəs Bakı sakinləri bu aksiyalar onların tələbləri haqda nə fikirləşirlər? Onları eşidək. Mən o mitinglərin tərəfdarıyam. Niyə ki? Prezidentimiz yaxşı prezidentdir. Amma 50 yaşdan yuxarı bizim kimi adamlara iş vermir. Deyir 50 yaşım var, deyir 65 yaşda pensiyası. Bu prezidentin əleyhinəyəm, bu hakimiyyətin əleyhinəyəm. Əlbəttə mitinglərin tərəfdarıyam. Əgər prezident seçilən zaman konstitusiyaya and içirsə, deməli konstitusiya müqəddəs kitabdır və onun hər dəfə dəyişdirilməsinə mən də qarşıyam. Təbii ki, gənclər özlərinə gələcəkləri üçün parlaq bir yaşam istəyirlər, haqlarıdır da. Amma yəni dövlətin qurucuları ya da ki indiki başçılar, prezident falan, onlar bilirlər hər halda nə elədiklərini. Yəqin ki, bu vəziyyətdə isə bu vəziyyətdən çıxış yolunda özləri tapacaqlar. Mən heç xəbərim yoxdur, miting var yoxsa yox. Valla ne diyebilirim? Ne xeyir, ne de ne şer, ne de hiç ne diyebilmərəm. Etiraz eləmək istəyirəsində azad dövlətdir, çıxış eləmək hüququmuz da var. Sağ ol. Xalqın neysə etirazı varsa bunu bildirməlidir. Hər bir şəxsin buna hüququ var. Çünki ölkəmizin konstitusiyasında da söz azadlığı hüququ varsa, buna da xalqın münasibətin bildirməlidir. Məncən olmalıdır. Yəni, bu mitinglər olmalıdır. Əhali özüsünün razılığını yəni, bildirməlidir. Yəni, başqa bir yolu yoxdur. Keçən həftə Almaniyada da olmuşdu miting, mən özüm də oradaydım. Yığışmışdılar, demokratiya şüarlarından miting keçirirdilər. Azərbaycan bayrağı altında, Azərbaycanlılar. Çox adam deyildi amma, hadisə 6-7 nəfər. Münasibətin belə ki, məncə mənasız bir şeydi onu orada eləməyə. Çünki elədikləri yer səhv yeri seçmişlər, yəni işlək bir yerdə ölüdü. Bu il sentyabrın 26-sında Konstitusiyaya 30-ədək dəyişiklik ümumxalq səs verməsinə çıxarılacaq. Müxalifət bununla vətəndaşların hüquq və azadlıqlarının bir az da məhdudlaşdırılacağını düşünür. Hakimiyyət isə əksini iddia edir. Rusiyanın Ermənistana İskəndər M raketi satdığı deyilir. Mətbuat yazır ki, Ermənistan Rusiyanın bu cür kompleks satmağa razılaşdığı ilk ölkədir. Hərbi ekspert Telman Əbilov Ermənistanın belə bir silaha sahib olmasını Azərbaycan üçün böyük təhlükə sayır. Deyir ki, bu raketlər Azərbaycanın işğal altında olan ərazilərinə göndərilə bilər. Söhbət necə bir silahdan gedir? Bu silah nəyə qadirdir? Baxaq. Sentyabrın 18-də Rusiyada dövlət dumasına seçki olub. Rəsmi nəticələr göstərir ki, səslərin çoxunu hakim Vahid Rusiya partiyası qazanıb. Ötən illərlə müqayisədə bu dəfə səs verməyə daha az seçici gəlib. Seçki qanun pozuntusu olmadan da keçməyib. Müxalifət fəallarının yaydığı videoları izləyək.
Вот людей нету, а бюллетени есть. Только так закидывают, без остановки. Уже минут 10. Azərbaycanda hüquqşünas olmaq istəyən çoxdur. Həkim olmaq istəyən yəqin ondan da çoxdur. Bəs çoban olmaq istəyən, bu peşəni seçən yəqin çətin tapılar. Amma indi sizə elə ailədən danışacaq ki, universitet bitirəni də çoban olmaq istəyir. Zınqırovlu keçilər, bir-birindən ayrılmadan başlarını aşağı salıb irəliyən qoyun quzular və onları qoruyan köpək. Bura Lerikin qomşonu yaylağıdır. Atakişi Əhədov hər səhər dan yeri ağaranda əlində çomağı, qoyun quzunu qatır qabağına örüşə çıxarır. Öz də lap uşaqlıqdan. Mal qoyun saxlayırıq, min bərəkət, yavaş-yavaş dolanırıq, şükür Allaha. Muğana gedirik, orada evlərimiz, şərait, işıq, zat, hər şükür Allah, hər şey var. Buradakı bu yaylağa da çıxırıq ki, öz yaylaqlarımızda dolanırıq, biraz bu yollarda əziyyət çəkirik. Qoyundur, yuni var, obrisi, obrisi, şükür Allah, yenə dövrə nisbətən Allah ona bərəkət versin, şükür Allah. Xanımı Hökümə Əhədova özü çoban ailəsində böyüyüb, çoban ailəsinə gəlin köçüb. Qışda qışlağa, yayda yaylağa köç eləmək, köçəri yaşamağa asan olmadığından çobanlar elə çoban ailələrindən olan qızlarla evlənir. Beş uşaq anası Əhədova ailəsində birgə yaylaqda qurduqları çadırda yaşayır, əkib becərir, toyuq cücədən bişirib bəslənirlər. Qardaşım da çobandır, əmin uşaqları da var çoban. Ailəli çoban da var, alim də var, həkim də var. Cücə ilə, toyuq ilə belə gün gəlib keçir, heç bilməsən bu, dördə inətlər oldu. Yəni də keçirsən qışlağa, qışlağa da daha orada da. Qoyun, quzi, mal, heyvan, becər, yenidə gəl, istirahat edə yaylaqda. Əhədovlar kimi Tağıyevlər ailəsi də çörəyini çobanlıqdan çıxarır. Mayı Kömürgöy yaylağına, oktyabrdasa qışlağa aparır qoyunlarını. Ailə başçısı Şirməmməd Tağıyev də deyir ki, çobanlıq sənəti onlara ata-baba yadigardır. Malqarasının həm də baytarıdır, onları özü müayinə eləyir. 350 baş qoyunum var, 30 baş qaramalım var, çətin sahədir. Əziyyətli sahədir. Gözəlliyi də ondadır ki, halal çörəyimi onunla qazanıram. Halal zəhmətində dolanıram. Ailə başçısı deyir ki, övladları elmə təhsilə meyillənsə də bu peşəni də kənara atmırlar. Oğlu 20 yaşlı Rəşad Tağıyev kompüter mühəndisliyi ixtisası üzrə təhsil alsa da, çobanlığı da yaxşı bacarır. Dədəmdən mənə qalan yəni, adət həm sahədir, ona görə yəni, hansı gələcədə də hansı peşədə işləməyim nasıl olmayla, mən bu həm ailə təsərrüfatım olduğum üçün, həm halal zəhmət olduğum üçün, həm gəlirim buradan bu təsərrüfat sahədən çıxdığı üçün mən bu sahələrlə məşğul olacağım. Yaylağın bitməsinə 2 ay qalıb. Çobanlar deyir ki, bundan sonra qoyunlara yaxşı baxmaq lazımdır ki, yaxşı pula geçsin. Axı tək qazanc yeri elə bir sürülərdir. Ümid edirlər ki, yunu qızınmaq, əti doyunmaq üçün olan bu heyvanlar bu qışı da onlar üçün çətin eləməyəcək.